Günaydın, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Astv xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Azərbaycanın sədrliyi etdiyi Qoşulmama Hərəkatının UNESCO yanındakı qrupunun növbəti plenar iclası təşkil olundu. Çinin Sinovac şirkətinin vaksini 6 aylıq uşaqlar üzərində sınaqdan keçiriləcək. Dünyada ilk dəfə kliniki sınaqların 3-cü fazası bu yaşda uşaqlar üzərində aparılacaq. Bugün 1-ci MDB oyunlarına yekun vurulacaq. İndi isə ətraflı. Sabah Bakıda ilk dəfə olaraq Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrinin 3 qardaş 2021 birgə beynəlxalq təlimi keçiriləcək. Birgə təlimin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı dost və tərəfdaş ölkələrin xüsusi təyinatlı bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, sülh və müharibə dövründə əməliyyatlara hazırlanması, bilik və təcrübə mübadiləsinin aparılmasıdır. 3 qardaş 2021 beynəlxalq təlimi sentyabrın 20-sinə dək davam edəcək. Bugün Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatları nümayəndələrinin Şuşaya səfəri başlayır. Səfərlə bağlı ətraflı məlumatı hazırda Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Hüvüsal Qaraca çatdıracaq. Hər vaxtınız xeyir Hüvüsal, səfərlə bağlı ətraflı məlumatı sizdən eşidək. Hər vaxtınız xeyir, hər birinizi salamlayıram. Səfərə gəldikdə isə bugün artıq qeyri-hökumət təşkilatlarının 130-dan çox təmsilçisi məhz Şuşa şəhərində olacaqlar və bir qədər sonra təxminən artıq Şuşa şəhərinə çatacaqlar. Çatdıqları andan etibarən isə məhz Şuşada əvvəlcədə müəyyən olunmuş qrafik üzrə bir neçə əraziyə baxış keçirəcəklər, bir neçə istiqamətdə ermənilərin məhz o törətdiyi dağıntılarla tanış olacaqlar. Əsasən, əvvəlcədən planlaşdırıldığına əsasən, qonaqlar əvvəlcə Cıdır düzündə olacaqlar. Burada Azərbaycan əsgərinin hansı qəhrəmanlıqla bu Şuşanı azad etdiyini bir daha şahid olacaqlar, onlara məlumat veriləcək. Eyni zamanda Vaqifin məqbərəsinin ziyarəti nəzərdə tutulur, bundan sonra Vaqifin büstünə baxış keçiriləcək. Eyni zamanda aşağı və yuxarı Gövhərağa məscidlərini ziyarət də planlaşdırılır. Həmçinin Şuşa qalasında da məhz qonaqların ziyarəti planlaşdırılır. Təbii ki, qeyri-hökumət təşkilatlarının nümayəndələri səhər saatlarının artıq yola düşüblər Şuşa ziyarətlə bağlı və onların bu ziyarətin əsas məqsədi isə məhz burada gördüklərinin beynəlxalq platformada dünyaya çatdırılmasıdır. Hələ isə məlumatlarımız bu qədərdir. Bir qədər sonra artıq biz səfər iştirakçıları ilə bir yerdə olacağıq və həmin anda yaşananları, alacağımız müsahibələri birbaşa təqdim etməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm. Çox sağ olun, Vüsal, ətraflı məlumata görə. Yeri gəlmişkən, bugün həmçinin Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasının İqtisadiyyat Nazirlərinin başçılığı etdiyi nümayəndəyətinin Ağdama səfəri başlayır. Bu barədə növbəti buraxılışımızda ətraflı məlumat verəcəyik. Parisdə UNESCO-nun mənzil qərargahında Azərbaycanın sədrlik etdiyi Qoşulmama Hərəkatının UNESCO yanındakı qrupunun növbəti plenar iclası keçirilib. İclasda bildirilib ki, COVID-19 pandemiyasının ümumbəşəri təsirlərini aradan qaldırmaq və üzv ölkələrə tez yardım göstərməyin yollarını tapmaq istiqamətində Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına böyük töhfə verdi. Bu istiqamətdə mühüm təşəbbüslər irəli sürüldü. Azərbaycan Qoşulmama Hərəkatının sədri qismində qurumun təmas qrupu ölkələrinin zirvə görüşünün keçirilməsi təşəbbüsü ilə çıxış etdi və bu təşəbbüsü həyata keçirdi. Zirvə görüşünün nəticəsi olaraq hərəkata üzv ölkələrin əsas humanitar və tibbi ehtiyaclarını əks etdirən məlumat bazası yaradıldı. Ümumdünya Səhiyyə Təşkilatı bu gündə həmin məlumat bazasına istinad edərək üzv ölkələrin mövcud ehtiyaclarını müəyyənləşdirir. Davam edirik. Rusiya istehsalı olan Sputnik V-nin koronavirusun bütün mövcud ştamlarından qoruduğu açıqlanıb. Çinin Sinovac şirkətinin vaksini isə 6 aylıq uşaqlar üzərində sınaqdan keçiriləcək. Yeri gəlmişkən, dünyada yeni növ koronavirus diaqnozu qoyulan insanların sayı 224 milyon 670 mini ötüb. Yolxanların 4 milyon 631 mindən çoxu pandemiyanın qurbanı olub. Xorvatiyada səhiyyə işçiləri üçün vaksinasiya məcburi olacaq. Səhiyyə Nazirliyinin məlumatına görə, yaxın zamanda bütün tibb işçilərindən peyvənd olunmaq və ya həftədə bir dəfə testdən keçmək tələb olunacaq. Müvafiq qərar ölkədə epidemioloji vəziyyətlə əlaqədar qəbul edilib. İndiyədək Xorvatiyada yetkinlik yaşına çatmış əhalinin təxminən 52%-nə vaksinin birinci dozası vurulub.
Vaksinə söz düşmüşkən, Rusiya istehsalı olan Sputnik V preparatı koronavirusun bütün mövcud ştamlarından qoruyur. Bu barədə Rusiyanın Gamaleya adına Epidemiologiya və Mikrobiologiya Milli Tədqiqat Mərkəzinin rəhbəri Aleksandr Ginzburg məlumat verib. Mütəxəssis bildirib ki, vaksin xüsusi olaraq elə hazırlanıb ki, çox geniş spektrdə ştamlardan qoruya bilsin. Bununla belə sözü gedən preparatın yeni mümkün mutasiyalara qarşı bu qədər effektiv olacağına təminat vermək olmaz. Çinin Sinovac şirkəti isə koronavirus əleyhinə vaksinin effektivliyini 6 aylıqdan 17 yaşa qədər uşaq və yeniyetmələr üzərində yoxlayacaq. Dünyada ilk dəfə olaraq kliniki sınaqların 3-cü fazası bu yaşda uşaqlar üzərində aparılacaq. Sınaqlar Cənubi Afrika Respublikasında keçiriləcək. Bir müddət əvvəl Lancet jurnalında dərc edilmiş məqaləyə əsasən, Sinovac şirkətinin istehsalı olan koronavirus vaksininin 3-17 yaş arası şəxslər üzərində sınaqlara yüksək effektivliyi göstərib. Fərda Abbasova, xəbərlər. 11 sentyabr, 20 ildir bu tarix misli görünməmiş terror dəhşətini, faciəsini göz önünə gətirir. Bugün Amerika Birləşmiş Ştatlarında törədilmiş dəhşətli terror aktlarının il dönümüdür. Amerika Birləşmiş Ştatlarında 2001-ci il 11 sentyabr hadisələrinin 20-ci il dönümü qeyd olunur. Dünya tarixində ən çox insan tələfatı ilə nəticələnmiş terror aktlarının il dönümü ilə əlaqədar bu ildə ölkə boyu silsilə tədbirlər təşkil ediləcək. Anın mərasimlərində Prezident Joe Biden də iştirak edəcək. Dövlət başçısının əvvəlcə New Yorkda, ardınca isə Shanksville və Pentagonda keçiriləcək tədbirlərdə iştirakı gözlənilir. Xatırladaq ki, 2001-ci il sentyabrın 11-də törədilmiş terror aktları nəticəsində 3000-ə yaxın adam həlak olmuş, 25000-dən çox insan yaralanmışdı. Həmin gün səhər saatlarında Əl-Qaida qruplaşmasının 19 terrorçusu American Airlines və United Airlines aviya şirkətlərinə məxsus 4 sərnişin təyyarəsini ələ keçirmişdi. İki təyyarə New Yorkdakı Dünya Ticarət Mərkəzinin 110 mərtəbəli qoşa binalarına, 3-cü təyyarə isə Pentagonun binasına çırpılmışdı. Daha bir avialayner isə Pensilvaniya ştatının Shanksville şəhərində yerə çırpılmışdı. Terror aktları nəticəsində infrastruktura və əmlaka dəyən maddi zərərin məbləği 10 milyard dollar təşkil edib. Fərdə Abbasova, xəbərlər. Davam edirik. Sabah saat 20-dən etibarən şagirdlərin elektron yer dəyişməsi üzrə sorğuların qəbulu müvəqqəti olaraq dayandırılacaq. Təhsil Nazirliyi ilə bildirilib ki, buna səbəb yeni tədris ili ilə əlaqədar siniflərin kompleksləşdirilməsidir. 16 sentyabr saat 20-dən etibarən isə portalda ümumi təhsil müəssisələri tərəfindən sorğuların təsdiqi funksiyası müvəqqəti işləməyəcək. Elektron yer dəyişmə prosesinin yenidən başlanacağı tarix barədə ətraflı məlumat veriləcək. Bugün birinci MDB oyunlarına yekun vurulacaq. Rusiyanın Kazan şəhərində keçirilən mötəbər yarışın 7-ci günü də komandamız üçün uğurlu olub. 4 karateçimiz finala yüksəlib. Cüdo millimiz gümüş medalla kifayətlənib. Badmintonçularımız isə yarım finalda mübarizə aparacaqlar. Azərbaycan karateçiləri Rusiyanın Kazan şəhərində keçirilən birinci MDB oyunlarında mübarizəyə qoşulublar. Kata yarışlarında Həsən Əli Həsənov finalı yüksəlib. Komitədə isə İnci Əzizova, Əmin Ağa Quliyev və Osman Osmanlı həlleci görüşdə iştirak hüququna yiyələnib. Karateçilərimizin erməni rəqiblər üzərində qələbələri diqqət çəkib. Bundan başqa katada Cəhim İsmailov komitədə Mədinə Sadıqova, Alika Semihova, Zəhra Allahverdiyeva, Sultan Hüseynov, Nuran Rızazadə, Fərid Ağayev, Abbas Sadaşov və Hüseyin Hüseynzadə bürünc medal uğrunda görüşə çıxacaq. Badminton üzrə 5 kateqoriyada yarım finalçılar müəyyənləşib. Azərbaycan təmsilçisi Diki Pangestu, Eyra Maftuha yarım finalı yüksəlib. Oğlanların qoşa yarışında qrup mərhələsini adlayan Diki Pangestu Məhəmməd Xətafi Cüdü yarım finalda mübarizə aparacaq. Qarışıq qoşa yarışlarında isə playoffa yüksələn Agil Qəbilov və Eyra Maftuha finala çıxmaq üçün bacarını göstərəcək. Daha bir medal isə cüdo idman növündə qazanılıb. Azərbaycanın cüdo komandası oyunlarda gümüş medalla kifayətlənib. Yığma finalda Özbəkistan seçməsinə 3-5 hesabı ilə uduzub. 19 yaşa dək futzalçılarından ibarət millimiz isə 5-ci yer uğrunda oyunda Moldova komandası ilə qarşılaşıb. Seçməmiz 15 hesabı ilə qalib gəlib. Bu saata çatdıracağımız məlumatlar bu qədər. Hörmətli tamaşaçılar, hadisələrin inkişafını, ASTV xəbərin növbəti buraxılışlarında da izləyə bilərsiniz. Salamat qalın.